Salam, hər vaxtınız xeyir. Bu günəri sizlərlə Türk mətbəxindən burma paxlavanın hazırlanmasını bölüşürəm. Hazır yufqadan istifadə edirəm. İlk evəl şirə hazırlayaq. Şəkər tozu, su, limon əlavə edib şirəni qaynadıq. Yufqanı 2 hissəyə bölürəm. 2-2 götürürəm, baş hissəsini qatlayıb yağlayıram. Üzərinə üydülmüş fıstığı əlavə edib nazik oxloqla bürürəm. İki əlimlə büzürəm. Eyni qayda ilə bütün paxlavalarımızı hazırlayırıq. Qabda qalan yağı isə üzərindən gəzdirirəm, əvvəldən qızdırdığım sobada altı üzəri qızarana qədər bişirirəm. Bu da artıq hazırdır. İkistiliğini alandan sonra ilıq şərbəti üzərindən əlavə edirəm. şirəni tam götürəndən sonra üzərinə fıstıq əlavə edib süfrəyə veriram. İnanın, o qədər ləzzətli, xırd-xırdlı, bol fıstıqlı hazırlayan xanımlarımız peşman olmaz. Videonu görənlərdən videonu bəyənməyi, yaddaşa almağı, yaxınlarınızla bölüşməyi və yorumlarınızı yazmağı xahiş edirəm. Beh-beh, möhtəşəm. Hələlik